Opera müğənnisi, mahir təsnif ifaçısı, musiqi folkloru tədqiqatçısı, Azərbaycan profesional vokal sənətinin banisi, professor, xalq artisti Bülbül. Murtuza Məşədi Rızaoğlu Məmmədov 1897-ci il iyunun 22-si Şuşa yaxınlığındakı Xanbağı adlanan yerdə anadan olur. Ailədə 6 qardaş olsalar da, qardaşlarının hamısı uşaq vaxtı vəfat edir, təkcə Murtuza sağ qalır. Kiçik yaşlarında anasını itirən ifaçı, atasıyla ögey anasının himayəsində böyüyür. Səsi qeyri-adi dərəcədə məlahətli olduğu üçün, sonralar ona xalq tərəfindən Bülbül adı verilir. Bir müddət Şuşada musiqi təhsili alandan sonra Gəncəyə köçür, burada və Tiflisdə musiqi sənətinin sirrərini öyrənməyə davam edir. Səhnə fəaliyyətinə 1916-cı ildə başlayır. 4 il sonra Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olur. Leyli və Məcnunda İbn Səlam, Əsli və Kərəmdə Kərəm, Aşıq Qəribdə Qərib rollarını ifa edir. 1927-ci ildə Bakı Konservatoriyasını bitirdikdən sonra dövlət xətti ilə İtaliyaya göndərilir, Milan Konservatoriyasında təhsil alır. 1931-ci ildə vətənə qayıdandan sonra konservatoriyada müəllim işləməyə başlayır, 1940-cı ildə isə həmin təhsil ocağının professoru seçilir. 1932-ci ildə Bülbülün təşəbbüsü ilə Azərbaycan xalq musiqisini öyrənən elmi tədqiqat musiqi kabineti yaradılır. Onun rəhbərliyi ilə gənc bəstəkar və musiqiçilər bölgələrdən xalq musiqisi nümunələrini toplayıb, nota salır. Məhz onun təşəbbüsü ilə həmçinin Azərbaycanda not nəşriyyatı yaradılır. 1937-ci ildə Moskvada Ümumittifaq Vokal Konferansı, 1938-1961-ci illərdə Azərbaycanda Aşıqlar Qurultayı Bülbülün təşəbbüsü ilə keçirilir. Şifahi aşıq yaradıcılığını toplamaq üçün təşkil olunan briqadalara da məhz Bülbül sədirliyi edir. Bülbül bir çox xalq mahnılarının və təsniflərin ilk ifaçısıdır. Süsən Sümbül, Yaxan Düymələ, Qara Gözlər, Xumar Oldum mahnıları, Seygah təsnifləri ilk dəfə onun ifasında tanınır, sevilir. Bülbül, eyni zamanda Asəf Zeynallının Ölkəm və Üzeyir Hacıbəyovun Sənsiz, Sevgili Canan romanslarının ilk ifaçısıdır. Opera və balet teatrında da fəaliyyətini davam etdirən ifaçı Arşın Malalanda Əskər, Nərgizdə Əliyar, Xosrov və Şirində Fərhad, Vətəndə Aslan rollarını ifa edir. Koroğlu operasında baş rolu ifa edəndə isə səhnəyə ilk dəfə canlı atla çıxır. Bülbül 1917-ci ildə Zeynəb xanımla ailə qurur. Bu evlilik 1931-ci ilə qədər davam edir. İfaçı ikinci dəfə opera müğənnisi Gülarə İskəndərova ilə ailə qurur. Bu evlilikdən oğlu Emin Məmmədov doğulur. Üçüncü dəfə Adelaida Məmmədova ilə ailə qurur. Bu evlilikdən isə Çingiz Bülbüloğlu və bəstəkar ifaçı, gələcəyin xalq artisti Polad Bülbüloğlu dünyaya gəlir. Bülbül 1961-ci il sentyabrın 26-sı dünyasını dəyişir. Birinci fəxri xiyabanda torpağa tapşırılır. 1976-cı ildə Bakıda Bülbülün Memorial Ev Muzeyi açılır. Həyat yoldaşı Adelaida xanım muzeyin direktoru təyin edilir. Həmçinin Bülbülün Şuşada doğulub böyüdüyü ev də Bakıdakı muzeyin filialı kimi fəaliyyət göstərir. 1992-ci ildə Şuşa işğal olunarkən muzey dağıdılır, Bülbülün büstü isə Bakıya gətirilir. Şuşa işğaldan azad edildikdən sonra Bülbülün büstü və ev muzeyi bərpa edilir.